İyunun 13-də gecə saatlarında Binəqədi rayonu 1-ci mədən sakinləri zibil qutuları ilə yolu bağlamağa cəhd ediblər. Tələb isə su problemidir. Vətəndaşlar iddia edir ki, 20 ilə yaxındır ki, qəsəbəyə su verilmir. Ölkə başçısının Binəqədiyə ayırdığı pulların kimlərsə tərəfindən mənimsənildiyi və vətəndaşları susuz qoyulduğu iddia edilir. Etiraz edən sakinlərin məlumatına görə onlar aidiyyatı qurumlara müraciət etsələr də, məsləhət daha biraz gözləmələridir. Qeyd edək ki, operativ qərargahın göstərişinə görə ölkədə 2 gün sərt karantin rejimi tətbiq olunur. Məlumata görə elə yolu bağlamaq cəhdi də karantin saatlarına dəqiqələr qalmış baş verib. Bu da Binəqədi, DSK yolu. Camaat su problemindən yolu bağlayıb. Baxın, baxın. Sağ ol. Cənab prezidentin Binəqədiyə ayırdığı pulları basıb yiyirlər, amma millət susuz qalıb. Sonra deyir ki, gəl koronavirusla mübarizə apar, susuz. Baxın, baxın. Baxın. Baxın, cənab prezident, sizin verdiyiniz Binəqədiyə ayırdığınız pulları basıb yiyirlər. Binəqədi rayonunda 15 il, 20 ildir ki, 1-ci mədən 18 qorxusunda su yoxdur. Deyəndə də deyirlər ki, gözlüyün 15 ildə. Buyurun.